rəssamlıq sahəsində peşəkar təhsil alan ilk Azərbaycanlı qadın. Səttar Bəhlulzadənin ömrünün sonuna kimi sevdiyi Maral Rəhmanzadə. ...1916-cı il, 23 iyulda Mərdəkanda, Zərgər Yusifin ailəsində dünyaya gəlib. Kiçik yaşlarından rəssamlığa böyük marağı olub. Onun qardaşı Tofiq də rəssamlıq təhsili alırdı. Amma Tofiq 15 yaşında vəfat edir. Atası Yusif kişi Maralı özü rəssamlıq məktəbinə aparır və yaxın dostu Əzim Əzimzadənin sinfinə qoyur. Maralın istedadını görənlər atası Yusifə məsləhət görürlər ki, Maral təhsilini Moskvada davam etdirsin. Atası qızının Moskvaya Maralın tələbə dostu və ailəvi dostları olan Səttar Bəhlulzadə ilə getməsinə razılıq verir. Maralı Səttara tapşırır. Onlar Moskva Dövlət Rəssamlıq İnstitutunda birlikdə təhsil alırlar. Səttar Bəhlulzadə Moskvada təhsil alarkən Marala aşiq olur. Lakin sevgisini heç vaxt Marala etiraf etmir. Maral isə hər zaman ona dost kimi yanaşır. Çünki o, başqasını sevirdi və evlənməyə hazırlaşırdı. Səttar ömrü boyu bu sevgisinə sadiq qalır və ailə qurmur. Maral isə Moskvada ailə qurur. İkinci Dünya Müharibəsi başlayanda Maralın həyat yoldaşı cəbhəyə gedir. Maral isə Bakıya, ailəsinin yanına qayıdır. Bundan sonra Maralın ailəsinin faciəli günləri başlayır. 1941-ci ildə atası xalq düşməni kimi həbs edilərək Daşkəndə göndərilir. 6 ay sonra elə orada da vəfat edir. Ailənin yükü gənc Maralın çiyinlərinə düşür. Maral qəzet və jurnallara illüstrasiyalar çəkməklə ailəsinə baxırdı. Maral Rəhmanzadə ilk rəssamdır ki, neft daşlarına gedərək küləkli, tufanlı havada neftçilərin çətin iş şəraitini, neft emalı prosesini təsvir edir. Maraldan sonra digər rəssamlar da neft daşlarına getməyə başlayır. Onun neft daşları silsiləsi Londonda Kral Rəssamlıq Akademiyasında nümayiş etdirilir və rəssam haqqında xüsusi məqalə yayımlanır. 1960-cı illərdə Azərbaycanın müxtəlif bölgələrini gəzir və silsilə əsərlər yaradır. Ən çətin səfəri isə o zaman yolun olmadığı Xınalıq kəndin olur. 1964-cü ildə Azərbaycan SSR xalq rəssamı adına layiq görülür. Maral Rəhmanzadə kitab qrafikası sahəsində də fəaliyyət göstərib. Nizami, Şah İsmail Xətai, Füzuli, Məhəmməd Səid Ordubadi, Mirzə Fətəli Axundov, Puşkin, Lermontovun əsərlərinə illüstrasiya və portretlər çəkib. Nizami muzeyinin qarşısındakı natəvan obrazını canlandıran da Maral xanımdır. 1959-cu ildə şərəf nişanı ordeni ilə təltif olunur. 1996-cı ildə Ulu Öndər Heydər Əliyev tərəfindən şöhrət ordeninə layiq görülən rəssamın əsərləri dünyanın bir çox ölkələrində 50-dən çox sərgidə nümayiş olunur. Avropa və ABŞ-da onun bir çox əsərləri şəxsi kolleksiyalarda saxlanılır. Maral Rəhmanzadə ömrünün sonuna kimi rəssamlar evindəki mənzilində tənha yaşayır. 16 mart 2008-ci ildə 91 yaşında dünyasını dəyişən rəssam Mərdəkan qəbristanlığında dəfn olunur.